Qarabağ sakinlərinin əksəriyyəti danışıqlar nəticəsində Ermənistana köçməyə qərar verəcək. Kanal 13 Erməni mediasına istinadən xəbər verir ki, bunu Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyan bildirib. O əlavə edib ki, Yevlaqda Dağlıq Qarabağ əhalisinin taleyi həll olunur və əvvəllər dərc olunmuş sənəd ətrafında danışıqlar aparılacaq. Bir gün əvvəl Dağlıq Qarabağ hakimiyyəti Rusiya sülh məramlarının atəşkəslə bağlı təklifini qəbul edərək 2023-cü ilin sentyabrın 21-də Yevlaq şəhərində görüş keçirməyə razılaşıb. Ohanyan bildirib ki, heç kimin belə şərtlərlə razılaşaraq danışıqlara başlayan Dağlıq Qarabağ hakimiyyətini tənqid etməyə haqqı yoxdur. Ermənistan Xankəndini Bakı ilə təkbətək qoyub. Sabiq nazir onu da qeyd edib ki, Bakının ekstradisiyasını tələb etdiyi şəxslərin siyasi ilə bağlı məlumatlar var. Ex-nazir onun da adının bu siyahıda olduğunu istisna etməyib. Lakin danışıqlar gedir və onların nəticələrinə əsasən çox güman ki, Qarabağ sakinlərinin əksəriyyəti Ermənistana köçməyə qərar verəcək deyə o proqnozlaşdırıb. Bununla yanaşı ex-nazir Bakı və Ankaranın ermənilərə qarşı sülhsevər siyasətini aldatma adlandırıb. Onun sözlərinə görə onların məqsədi nəinki Dağlıq Qarabağı, hətta Ermənistanı da işğal etməkdir. Bu arada Ermənistan hakimiyyəti də onların ardınca gedib, danışıqlarda uğursuzluğa düçar olub və Dağlıq Qarabağı təslim edib.